Kardeş, bize de iş verin de bu torpağı biz korumuşuq. İndi bunlar, müftəxorlar o vaxt hamızı qasıb gizlənirdi. İndi hamızı çıxıb ortaya kişi olub. Kanalımıza müraciət edən Naftalan sakini İlqar Mükarlov Qarabağ müharibəsi iştirakçısıdır. O, öz haqqını ala bilmədiyindən şikayətlənir. Vətəndaş bildirir ki, o nə əlillik, nə də veteran adını ala bilmir. Bundan başqa, o adı almaq üçün ondan rüşvət istəyiblər. 2002-ci ildə 40 Şirvan dedilər, dedilər yaxşı bizə düşəni hörmət edirsə, həqiqətən veteransan 20 Şirvan nazirliyin payı çatmalıdır. Özümüzdən qoyub verəsi deyirik. 2004-2005-ci illərdə $200 oldu məzənnə. Daha müdafiə nazirindən, prezident aparatından göstəriş verildi ki, bunun veteranlığı verilsin. $200 məzənnə, bizim payımıza düşən 100 istəmirik, nazirin 100 çatmalıdır. 50-əm, 50-yimi alamıram. Veteranam, veteranlığımı alamıram. İş deyirəm, iş alamıram. Bircə dənə havamı əlimdən almayıblar. Mən ailəyəsəm, mən nağarmalıyam, mən nətər dolanım, mənə yol siz verin, deyirsiniz yol göstərin. Ya bir Ali Başkomandan kimi, bir prezident kimi bu məmurlarınıza göstəriş verin ki, bir iş versinlər mənə işləyim, ya veteranlığımı versinlər, ya əlliliyimi versinlər. Balinsiyanın başı kimi yanına gedirəm, ciyarımda mənim kaverna var, iki deşik var. Deyir ciyar sağalırdı, mən ona baş salanmadım ki, o sağalmayan şeydi, o sağalmır.